Hə, salam aleykum dostlar. Satışa belə 4 otaqlı həyət evi çıxıb. Qapıya kimi asfalt yolu, mərkəzi kanalizasiya sistemi, balkonu zadı, hər bir şeyi var. Hər bir şeyi. Evin hər iki tərəfindən arxasına keçmək olur. Sənət kupçadır. Pultla açılıb bağlanan darvaza. Qapısı attenidir. Çox keyfiyyətli tikilib. Keyfiyyətli materiallardan istifadə olunub tikilişində. Baxın, məhəlləni sizə göstərim. Baxın, məhəlləsi asfaltdır. Mərkəzi kanalizasiya sistemi. Bu da məhəlləsi. Baxın. Gözəl bir məhəllədə, gözəl bir yerdə. Çox gözəl evdir. Çox əla evdir dostlar. Xırda işləri qalıb, onlar da həll olunacaq. Ən əsası sənət kupçadır. Böyük bir balkonu var. Gördüyünüz kimi pəncərələr şəbəkədir, panoramadır. Balkon böyüklüyünə baxın. Bura böyük bir balkonudur. Balkondan mətbəxə, mətbəxdən balkona keçmək olur. Tam fərqli dizayndadır bu ev. İçini nəzərdə tuturam. Tam başqadır. İndi videoda baxasınız, görəcəksiniz necədir. Baxın, bura oldu balkon. Buranın qəşəng cam balkon da yığa bilərsiniz. Mətbəxiniz böyük ola bilər. Yayda istədiniz açdınız, bağladınız, bax belə. Keçək evin içini göstərim sizə. Baxın, belə bir şeydir. Bax, mətbəx. Baxın. Sal. Belə tam qeyri-adətdə. Belə bir şeydir. Burada olur zal. Maraqlı dizayndır. Pis dizayn deyil. Baxın. Bu tərəfdən də bax belə bir şeydir. Əslində yaxşı evdir, əla evdir. Yəni almağa dəyər. Qiyməti də münasibdir. Hamısını deyəcəm sizə. Burada sudur, işıqdır, qazdır, daimidir. Kəsilmək söhbəti yoxdur. Hamam tualet sağ tərəfdə gizlədilib. Burada belə yataq otağıdır. Burada da yataq otağı var. İkinci yataq otağıdır. Burada üçüncü yataq otağıdır. Evdə deməli dostlar, 3 dənə yataq otağı, bir zal. Ümumilikdə 4 otaqlı həyət evidir. Deməli evin yerləşmə yeri Məhəmmədlidədir. Məhəmmədin gözəl yerindədir. Yaxşı yerindədir. İşıqları söndürüm. Yəni pis yerində deyil də. Yaxşı yerindədir. Qapıya kimi asfalt yolu gördünüz. 217 marşrut yoluna çıxırsan buradan. Amma belə bir evdir. Qiyməti dostlar 118 min manatdır. 118 min manat. Nağd alıcıya qiymətdə endirim olunacaq. Əlaqə saxlayarsınız dostlar. Satışda başqa evlərimiz də var.